Bu axırdan-axıra, yəni çox söhbətlərdən sonra dedi ki, bəs məni xüsusi xidmət orqanının işçiləri apardılar, döydülər. Bəs bu gözümdə olan göy də həmin göydü. Ha, bəs mənə də yazdılar, qol çəkdilər ki, biz erməni ilə görüşürük. Ha. Dedim ki, mən də İsmiyev Seyran'a həmin vaxt dedim ki, narahat olma, mən bu haqda... Dostlar dikkatle bakın, bu terter işi değil ha bu. Rövşen Məhərrəmov vaxtıdır. Eyni motiv, eyni quraşdırma cinayet işi, adamlar hedefsizlendiler. Ki Azərbaycan kişileri neçə illərdir seksual xidmət göstərdilər ermənilərə. Ay millet. Şamran Aliyev, bu işlerin hamısı ləğv olmalıdır. Eğer Azerbaycan doğrudan da özünün hüquqi dövlət olduğunu iddia edirsə, Xanlar Vəliyev kimi yaramaz bir cinayetkarın vaxtında aparılan bütün işler ləğv edilməlidir, yeniden yoxlanmalıdır. Artık sübut olunur ki, əzizlər vətənlər, dünyanın qanunu belədir, prinsip belədir. Dünyada her yerde belədir, mədəni ölkələrdə, mədəni xalqlarda, biz de mədəni isə. Biz mədəniyik mi? Dostlar, kişi kimi canına çıxı danışaq. Siz bizim xalqın mədəni xalq sayarsınız yoxsa yox? Həyə yox yazın xahiş edirəm. Biz mədəni xalqı yoxsa yox? Hər biriniz yazın, gözləməyin. Hamıdan mən istəyirəm, hər kəs özü qiymət versin öz xalqına. Biz mədəni xalqıq yoxsa yox? Mən də sizinlə bərabər həyə yox deyəcəm indi. İstəyirəm birinci siz yazarsınız. Hamı xahiş mi yazsın? Biz mədəni xalqıq yoxsa yox? Mən təbii ki, sizlərin qəzəbinizi, əsəbinizi başa düşürəm. Sizə bu yoxu yazdığından hissli duyğuları da gözləl başa düşürəm. Valla, mən sizə duyuram. Amma dostlar, bir şey bilərsiniz. Biz doğrudan da mədəni xalqıq. Vallahi billahi. Biz mədəni xalqıq. Mən sizin hər biriniz o yox yazırsınız. Bu bilirəm ki, qəzəbdən, əsəbdən, insan bəzən əsəbləşəndə özü haqqıdır, barası haqqında da mənfi fikir deyir. Biz mədəni xalqıq. Əsən vətənlər. Bu günləri imperiya qurmağı ilə fəxr edən dövlətlər vaxtilə bizim babalarımız istər elmdə, istər texnikada, dövlət idarəçiliyində, arxitekturada, tikindi yollara, böyük məscidlər, abidələr tikəndə bu adamlar hamam nə olduğunu bilmirdilər. Və meşədə yerin altında yaşayırlar. And olsun Allah. Biz mədəni xalqıq. Sadəcə olaraq bizim xalqın idarəçiliyi düşüb qeyri mədəni vəhşilərin əlinə. Ona görə siz hamınız yazırsınız, yox, yox, yox. Qəzəbdən, əsəbdən bunu yazırsınız. Mən gözə başa düşürəmsiniz. Bizim xalqımız mədəni xalqdır. Allah'ın da olsun. Ama dövlət düşüb alçaqların əlinə, xalqın düşmənlərin əlinə, dövlətin düşmənlərin əlinə sizə bu hissləri yaşadılar. Məhəmməd Füzuli, əzizlər vətənlər, 500 il bundan qabaq o əsərləri yaradan bir millət necə mədəni olmaya bilər? Başa düşmürəm. Hələ mən lap qadınları demirəm. Cəlil Məmməd Quluzadəsi olan, Mirzə Ələkbər Sabir olan, bir xalq necə Hüseyin Cavid. Bilirsiniz. Hüseyin Cavid olan bir xalq necə mədəni olmaya bilər? Anlamadım mən. Təbii ki, anar, nə bilim, o Çingiz, Mingiz, bunların bizim mədəniyyət adəsatı yoxdur. Bunlar əxlas gədə gədə adamısı. Bunlar Soveti urusun bizim başımıza yerləşdirir. Onu ya biz özümüzə biz belə baxırıq ki, biz mədəni millət deyilik. Bizim çünki mədəniyyətimizin bu günləri təmsilçisi anardır. Yazda bildiyin sədri, anar. Təbii ki, ona baxanda mütləq düşünməlisən ki, mən mədəni millət deyiləm. Əgər bir millətin yazıcısı budursa, bax, bax, gör, nə gibilədir xalq? Yox, o mənim yazıcım adım deyil, dostlar. Qətiyyən. O mənim yazıcım deyil.
Sən mədənin haqqısan, sadəcə olaraq. Sənin haqqın oğurlanıb, qəsb olunub. And olsun Allaha, bu millətin başına bir dənə namuslu qiriyyət adam yazar. Çox yox özdür, bu milləti azacıq sevən o qoşqarın o vaxtı azadlıq razıza verdiyi bir müsahibə dediği kimi. Bu xalqı bir balaca, çox da sevmək lazımdır, bir balaca. Sevən bir adam gəlsə, bu millətin başına. Onda sən xalqının nə qədər mədəni və nəhəng olduğunu birinci özünü dərk edəcəksən, sonra dünya görəcəksən. Gədəgüdəni tadıblar ortalığa, səni gədəgüdə ilə tanıdırlar, həm özünə, həm dünya. Va belə, bugünkü kimi. Kimdir bu adamlar, tanısın dostlar, bir baxın görün kimdir bunlar. Tanıdınız bu adamları. Nəsə vətənlər, ekranda gördüyünüz bu adamın biri, bəli, bəli, qafa zəhmətdir, bəli. Biri qafa zəhmətdir, Əhməd Şahidov, Hikmət Həsənovun, nə bilim, Gülər Əhmədovanın vaxtı ilə əvvəl zindan həbsində yer almış adam. İndi də Türkiyənin Rus meyilli başevik komünist ideologiyasına xidmət edən televizyaların aparıcısı, özündə doktor, professor kimi təqdim edir. Doktor Əhməd. Tələduz demək ki, doktor kimi təqdim edirlər hər yerdə bunu. Sağdakı da xanlardır. Cinayətkar, tələduz alçaq, şərəfsiz, murdar adam, cinayətkar. Güya adam gedibdir, çox maraqlıdır. Güya burada gediblər, kütləvi, nə bilim, məzarlıqlı tapıla, nə ediblər? Sual çıxır ortalığa. Niyə az TV-dən yox, ictimai TV-dən yox? Dövlət qəzetlərindən yox. Bu xanlar Vəliyev dəvət edir bu adamı. Və bu adamda görün neyiniz? Görün bu adam neyiniz dostlar. Əhməd Şahidov artıb Azərbaycanda yazmır ha. Əhməd Şahidov bugün Azərbaycanın askeri baş savcısı tüm general Hanlar Vəliyev ilə birlikdə Qarabağda Xocavənd İlçəsinin Edilli köyündə ermənilər tərəfindən toprağa gömülən Azərbaycan askerlerinin cəsad qalıntılarını bulunduğu yeri ziyarət etdik və Ermənistanın savaş suslarını konuşduq. Əzəb edəmdir. Türkiyə, çox böyük təhlükə başımızda var. Ay millət, baxın, adamın kim olduğu Azərbaycanda bəllidir. Adamı Türkiyə deməli ictimaiyyətinə doktor, nə bilim, İnsan hüquqlarının institutu var ki, Azərbaycanda bunun direktorudur. Təqdim edirlər və adamın işi gücü yalnız Xanlar Vəliyevi orada təbliğ edəmək. Adam ancaq bu işlə məşğuldur. Və yazır öz Facebook səhifəsində. Xocavənd rayonu Edilli kəndində daha bir kütləvi məzarlıq tapıldı. Əhməd Şahidov ARB 24-də danışdı. Özünü reklam edeyim, öz səhifəsində dövlət televizyaları da, bu ARB də hamısı birisi dövlət televizyasıdır, ağıllı başlı bu adamı reklam edirlər nəyə görəsə. İşğaldan azad edilmiş torpaqlarda, o cümlədən Şuşa rayonunun, Daşaltı Xocavənd rayonunun, Edilli Ağdam rayonunun, Sırxaban kəndləri, eləcə də Xocalı rayonunun, Fəru kəndində və digər ərazilərdə Azərbaycan Respublikası Azərbaycan Prokurorluğun əməkdaşlar tərəfindən dövlət təhlükəsizlik xidmətinin əsir və itkin düşmüş kiro götürmüş vətəndaşlarla əlaqədar dövlət komissiyasının, Beynəlxalq Qızıl Xaç Komitəsinin və digər aidiyyəti qurumların nümayəndələri birlikdə aparılmış müvafiq axtarış tədbirlərinin əsasında kütləvi məzarlıqlar aşkarlanıb. Mövzu ilə bağlı ARB 24 televiziyasının iş vaxtı proqramının qonağı olan hüquq müdafiəsi Əhməd Şahidov yazmır, mən üstündə şəxs adına yazır. Əhməd Şahidov Ermənistanın törətdiyi hərbi cinayətlər barədə geniş məlumat verib və işğaldan azad edilmiş torpaqlarda aşkar edilmiş kütləvi məzarlıqlar barədə danışıb. Azərbaycan Hərbi Prokurorluğunda cinayət məcəlləsinin filan-filan maddələrə istinad olunan cinayət üzrə məzarlıqdan 1-ci Qarabağ müharibəsi dövrünə itkin düşmüş şəxslərə məxsus olması ehtimalı olunan 450-dən artıq insan meydinin qalıqları çıxarılaraq ekshumasiya edilib. Həmin meyid qalıqları ilə bağlı 300-ə yaxın məhkəmə tibbi və 280-dən artıq molekulyar genetik ekspertizalara təyin olunaraq icraya yönəldirib.
Elini de şahitle dindirdi ve diğer zararı istinde ameliyat tedbirleri yerine yitirdi. Başprokurorun muavini Azerbaycan Hərbi Prokuroru, Ədliyyə General Leytenant Xanlar Vəliyev, yine de General Xan. Baxın, adam bir bil, xanların şahsi mirzəsidir. Ve Azerbaycan Prezidenti xanlardan soruşmuş, gel gel girmek bura. Bu gel de kimdir ki, sen bunu hara gidip aparırsan, bu senin tabidini Türkiye'de, mən yalan olmuşam. Sən reklam olursan Türk ictimaiyyatında bu televizyalarda. Sən kimsən, bu şahid o kimdir? O deyir ki, içindən qapaz vuranda adam işkəncə haqqı kazanır ki, nə məhkəmə, nə vəkil, nə zat, öldürmək lazımdır. Bu deyir şahid o. Türkiyədə özünü hüquq direktoru kimi, doktoru kimi təqdim edir. Bu hüququn direktorudur Azərbaycanın sən demə. Direktor və doktor. Başprokurorun müavini Azərbaycan Hərbi Prokuroru Ədliyyə General Leytenant Xanlar Vəliyev bu il oktyabr 26-da qeyd olunan ərazilərə gedərək həmin cinayət işinin istintaqının gedişatı ilə yerində maraqlanıb, müvafiq tövsiyələr və tapşırıqlar verib. Hazırda cinayət işi üzrə istintaq əməliyyat tədbirləri davam etdirilir. Aşağıda da ARB-nin deməli buyurun. Bunu verək, bura görək, burada nə deyir? Azərbaycanın hərbi prokuroru işğaldan azad olunmuş ərazilərdə aşkarlanmış kütləvi məzarlıq dizmişdən edildi. Və bu təsadüf deyil ki, elə bu vandallıqlar, qanunsuzluqlar davam edir. Sizcə 450 vətəndaşın əksu... Yaqın tanındınız. Həmin Əhməd qapacı sarılı, qapaz Əhməd çağırırlar ekrana və başlayırlar onun reklamına. Niyə? Əziz vətənlər, düşmən çox ayıqdır. Bizdən ayıqdır. Bizdən güclü təşkil adlanıb. Yaxşı pulları var. Gecə gündüz işləyirlər. Azərbaycan xalqının faciəsi üzərində özlərinin reklamını təşkil edirlər. Mən istəyirəm Azərbaycan xalqı bu məsələlərdə ayıq olsun. Və Həbib müntəzir. Görək Həbib bən nə yazır. 44 günlük müharibə zamanı Kəlbəcər uğrunda gedən döyüşlərdə yuxarı komandanlığın səriştəsinin üzvatından hərbçilərin köməksiz vəziyyətdə qalaraq şəhid olmaları və digər xüsusatlarla bağlı hərbi prokurorluqda keçən ilin aprel ayında cinayət işi açılıb. Söhbət məlum Murovdağ istiqamətində pusuya düşmüş onlarla XTG hərbçisinin uğursuz əməliyyatından gedir. Dostlar, yəqin ki, Həbib müntəzir də məndən razılaşar ki, özü cinayətkar olan, artıq cinayət törətdiyi, yüzlərlə şahid ifadəsi ilə təsdiq olunan Xanlar Vəliyevin belə işlər aparmaq üçün heç bir mənəvi şey haqqı yoxdur. Və onun apardığı heç bir işdən obyektivi gözləmək olmaz. Adam dərhal uzaqlaşdırılmalıdır, hərbi prokurorluq ləğv edilməlidir, verilməlidir baş prokurorluğun adi bir idarəsi kimi. Ümumiyyətlə, hərbi prokuror, hərbi məhkəmə sistemi kökündən ləğv edilməlidir. Təcilləmdir. Əməliyyatdan sonra korpus komandiri Xəqanı Cəbrəlov uzaqlaşdırılır. Sonra korpusu, diqqətən fikir verin, Həbib müntəzir çox ciddi məlumat veribdir. Sonra korpusu Azər Əliyev, Sarı Xəlilov və Ənvər Əfəndiyev idarə edirlər. Nurov tərəfdə. Uğursuz əməliyyatlar ard-arda davam edir. Xeyli sadə itkilər olur. Nə isə, cinayət işində adı keçən, dindirilən General Azər Əliyev ötən ilin iyul ayında İlham Əliyevin sərəncamı ilə Silahlı Qüvvələrin Əməliyyat Baş İdarəsinin rəisi həm də Genştab müavini təyin edilir. Zakir Həsənov da çıxıb deyir ki, Azərbaycan ordusu Türkiyə Silahlı Qüvvələrinin standartlarına uyğunlaşdırılır. Budur uyğunlaşdırılma. Cinayət işində adı keçən və hələ də qapadılmayan işdə adı hallanan Azər Əliyevə General Leytenant rütbəsi də verdilər. Bununla yazır Həbib müntəzir, dostlar. Sonra bunun altında müxtəlif adamlar öz rəylərini yazırlar. Həbib müntəzir nə demək istəyir və çox da düz deyir, dostlar. Deməli, bir iş gedir. Murov əməliyyatında yol verilmiş nöqsanlarla bağlı. Adamın adı orada keçir. Adamı dindirirlər. Ola bilsin ki, həbs edəcəklər.
Adamı bu tərəfdən böyük vəzifə verirlər və rütbəsini artırırlar. Bunu anca eləməliyib idi, öz dediyi kimi eləməliyib, anca eləməliyib idi ki, nəyi, necə, kim, harada və s. Amma mən dəqiq əminəm ki, əsrəm vətənlər, belə dövlət idarəçilik olmaz. Belə dövlət idarəçilik olmaz. Ona görə dövlətimiz bu haldadır ki, onu İlham Əliyev məhz özü belə istədiyi kimi idarə edir. Bəs niyə İlham Əliyev belə edir? Çox maraqlıdır. Mən istəyirəm İlham Əliyevin niyə belə elədiyinin sirrindən birini. Bunun səbəbi çoxdur, amma birini göstərdim sizə. Finalement, je me suis senti.